Salam dostlar, hər vaxtınız xeyir olsun. Elektrik dərslərinin növbəti bölümündə bugünkü mövzumuz elektrik enerjisindən necə qorunmalıdır? Hal-hazırki müasir dövrdə elektriklə işləyən avadanlıqlar inkişaf etdikcə elektrik enerjisindən qorunma vasitələri də təkmilləşdirilir. Bunlardan biri və ən önəmliləri sırasında torpaqlama sistemi durur. Mənzillərimizdə, iş yerlərimizdə, ümumiyyətlə metal örtüklü elektrik avadanlıqları istifadə etdiyimiz hər yerdə torpaqlama sisteminin olması çox önəmlidir. Avropa standartlarına uyğun olan rozetkalarda və elektrik birləşdiricilərində, bizim Vilka dediyimiz elektrik birləşdiricilərində torpaqlama xətləri mövcuddur. Uşaq qoruyucuları. Uşaqları elektrik mənbələrindən uzaq tutmaq çətin məsələdir. Bunun üçün elektrik mənbələrinin üzərini bağlamaq üçün plastmas üzlüklərdən istifadə edilir və beləliklə uşaqların elektrik mənbələrinə təmasının qarşısı alınmış olunur. Cərəyanın miqdarını göstərən elektrik mənbələrindən istifadə etmək. Cərəyan qəfil artdıqda və ya azaldıqda xəbərdar olub, baş verə biləcək qəzaların qarşısını almaq üçün qoşulu olan elektrik cihazlarını elektrik mənbələrindən çıxarmaq lazımdır. Diferensial avtomatlar. Türklər buna bəbək qoruyucular da deyirlər. Bu avtomatlar həssaslığı ilə seçilirlər. Ən cüzi təhlükə hiss olunduqda belə dərhal mənzilin elektrik təchizatı kəsilir. Mütəxəssisə müraciət etmək. Elektrik işləri gördürdüyümüz zaman mütəxəssislərdən faydalanmaq, mənzilimizdə istifadə olunan elektrik naqillərinin keyfiyyətindən əmin olmaq və elektrik rozetkalarının, kulçaterlərin, elektriklə işləyən cihazların standartlara uyğun olmasına önəm vermək lazımdır. Elektrik dərslərinin bugünkü bölümü bu qədər. Kanalımıza abunə olmağı və videomuzu like etməyi unutmayın.